Bismillahirrahmanirrahim. İnna a'taynakel kevthar fasalli li rabbika vanhar inna shaniyaka huvel abtar. Sadakallahul aliyyul azim. Allah bendeleri evvel özümü sonra siz azizleri ilahi təqvaya, ilahi nizam intizama Allah beğenen şekilde düşünüb Allah beğenen şekilde əməl etməyə dəvət və vəsiyyət edirəm. Allah bizi təqvalı bəndələrdən qərar versin. Allah aqibətimizi xeyr eləsin. Zəmanə imamının zuhurun təcil eləsin. Bizi zuhura əməli şəkildə hazır olanlardan qərar versin. Zuhuru yubadan günahlarımızı əff eləsin. Dünyada olan zülümlərə və haqsızlıqlara qüdrət əliylə son qoysun inşallah. Cümə moizəsində birinci xütbəmiz belə başlayaq mövzuya. Salih əməl, yaxşı əməl nədir və onun nəticələri nədən ibarətdir? Çünki dünyada bütün İnsanlar deyir ki, mən yaxşı iş görənəm. Fəsad törədən də deyir ki, mən islahat aparıram dünyada. Amma əslində yaxşı əməl nədir? Quran salih əməldən danışır. Və salih əməl, yaxşı əməl eləsək, nəticəsi nə olacaq? Əvvəla Quran-ı Kərim Ənkəbut surəsinin 57, 58 və 59-cu ayələrində Mütəala Allah buyurur. Kullu nefsin zaiqatul maut thumma ileyna turcaun 57. aya buyurur Mütəala Allah bütün canlılar ölümü dadacaq sonra bizim tərəfimizə qaytarılacaq baxın sən demə ölümün də dadı var ölümü dadacaq İstər kafir, istər mümin, istər kişi, istər qadın, istər varlı, istər kasıb, vəzifəli, sıravi. Allah buyurur, canı olan bütün canlılar ölümü keçəcək, ölümü dadacaq və mənə tərəf qayıdacaq. Madam bunu ağıl da deyir, var, göz də görür, var ölüm və Quran da aşağı şəkildə ayəsin buyurub, onda biz hər nə seçəndə yaxşısını seçirik. İstəyirik, yaxşısı bizim olsun. Adicə üzr istəyirəm, bir corab alanda deyirsən, yaxşı hansıdır onu ver. Yaxşı bir coraba verdiyimiz dəyər qədər qarşıda bizi ölüm gözləyir. Niyə biz çalışmayaq ki, ölümün də yaxşısı bizim olsun? Hər şeyin yaxşı pisi var, ölümün də yaxşısı pisi var. Ölümün ən yaxşısı şəhadətdir Allah arzusunda olanlara bizlərə nəsib eləsin inşallah. Yaxşı, bəs şəhidlik birdən qismət olmadı. Necə eləyək, yaxşı yaşayaq, yaxşı ölək? Mövzumuz budur. Bəli, və neyniyək ki, ölümdən sonraki həyatımız gözəl olsun? Yaşadığımız ömürdən fayda götürə bilək. Ənkabut surəsi 57-ci ayə ölümün həqiqət olduğunu buyurur. 58 və 59-da buyurur. Vəlləzina amənu və əmilussalihati vəlləzina səbəru və alə rəbbihim yetəvəkkəlun lənubəvvənəhum minəl cənnəti qurafən təcri min təhdiyələnhar xalidinə fiyhə ni'mə əcrül amilin. Sadəqəllahu ləlilədim. Allah Teala dörd sanki bir kvadrat çəkir bu ayədə. Dörd küncə hərəsinə bir sifət, əməl yazır. İnsan ömrün bu dörd dənə bucağın arasında yaşaya bilsə və bu o kvadratın içərisində dünyasını dəyişə bilsə, insanın Allah buyurur həmin ayədə sonu cənnət. O şəxslər ki, iman gətiriblər. Birincisi iman. İmandan danışmışıq, mövzumuz salih əməldir, ona görə ikincisindən danışacaq. İmanda dayanmıram. Birincisi iman gətirə. Qeybə iman var, Allaha, Peyğəmbərə, mələklərə, imama, Qurana, ahirətə. Birinci iman gətirə, qəlbən bağlana, bir. İkincisi və əmilüs salihat. İkincisi Allah Teala buyurur, gözəl yaşayıb, gözəl ölmək üçün, gözəl ahirət həyatına çatmaqdan ötürü, ikincisi salih əməllər. Üçüncüsü, vəlləzina səbəru, Allah Teala buyurur,
Üçüncü, səbr eləyənlər. Dördüncüsü, Allaha təvəkkül eləyənlər. Onlar üçün cənnətdə onları otaqlara yerləşdirəcəyik. Qorafa, qorafa otaqdır. Lənubəvviyənəhum, təkidlə Allah buyuruyor. Hökmən, hökmən, hökmən cənnətdə otaqlara yerləşdirəcəyik. O cənnət ki, o otaqlar ki, onların altından çaylar axır. Əməl eləyənlərin mükafatı nə gözəldir. Allah Ənkəbut surəsi 58-59-cu ayədə buyurur. Deməli, cənnətə getməyin və axirət həyatının gözəlliyi 4 dənə işdən ibarətdir. İman, salih əməl, səbr və Allaha təvəkkül. Bizim bugünkü mövzumuz salih əməldən ibarətdir. İman dedik, danışmışıq, inşallah gələcəkdə də olsa, mümkün olsa danışacaq. Salih əməl nədir? Bax, bu ikincisi, axı dedim ki, hamı deyir, mən düz edirəm, mən yaxşı edirəm. Görək, Quran məntiqi ilə salih əməl nədir? Allah Taala Quran-ı Kerimdə 90 dəfə salih əməl sözünü işlədib. 90 dəfə salih əməldən danışıb. Salih əməlin yeni xislətlərini bilək. Məsələn, insanı siması ilə tanındığı kimi, salih əməlində xisləti var, xüsusiyyəti var. Birinci, salih əməlin üç xüsusiyyəti var. Birincisi, husnu feil. Birincisi, Allahın tələb etdiyi əməl ola. Doğrudan Allah nəzərində yaxşı əməl ola. Yəni, insanın öz baxış bucağında yaxşı əməl olmaya. Məsələn, biri birinin abrını aparır, birinin haqqını yeyir. Gəlir evdə deyir, bilirsən neynədi aton, bilirsən neynədi sənin, məsələn, xanımı üçün öynəndə sənin ağon, bilirsən neynədi, getdim. Bu qədər bu günlər qazancım oldu, aldım əlindən filan kəsin gəldim. Öz gözündə yaxşı iş görüb. Amma salih əməlin birinci xisləti Allah tələb etdiyi kimi ola. İlahi standartlara uyğun ola. Allah bəyəndiyi kimi ola da insan bəyəndiyi kimi olmaya. İndi bu iş ola bilər xırda iş olsun, ola bilər böyük iş olsun. Bir cümlə deyirəm, ayəni oxuyuram. Allah bəyənən salih əməl, balaca da əməl olsa, Allah onun mükafatını böyük verəcək, Allaha yaraşan şəkildə. Amma dağlar boyda əməl ola, Allah bəyənməyən iş olsa, saman çöpü qədər dəyəri yoxdur. Tövbə surəsi 120-ci ayə, gedib evdə də baxarsınız, mən oxuyacağım inşallah. Ayə belə başlayır, Bismillahirrahmanirrahim. Mə kana li əhəlil mədinəti və mən həvləhum minəl ərab ən yətəxəlləfu ən Rasulillah, sadəqəllah. Ayə uzundur, ona görə istəyirəm mənasını oxuyam. Mütəal Allah buyurur, tövbə 120-də. Mədinə əhlinə və onun ətrafındakı bədəvi ərəblərə cihad zamanı Allahın peyğəmbəri Allahın peyğəmbərindən boyun qaçırmaları və ya özləri ilə məşğul olmaları, ondan üz çevirmələri yaraşmaz. Cihad əmri verilib, öz işi ilə məşğul olursan və yaxud da üz döndərib gedirsən. Allah buyurur, Mədinə əhlinə və Mədinənin ətrafındakılara bu yaraşmaz. Bir, ikincisi, bu ona görədir ki, Allah yolunda onların düşar olduqları hər bir susuzluq, əziyyət və acılıq, eləcə də kafirlərin qəzəbinə səbəb olacaq hər bir yerə qədəm vurmalarının, qədəm basmalarının və düşməndən əldə edikləri hər bir bəhrənin mükafatı olaraq onlar üçün bir salih əməl yazılar. Həqiqətən Allah yaxşı iş görənlərin mükafatını zay eləməz. Allah Taala indi izah eləyəcəm ayəni. Burada namazdan, orucdan, həcdən danışmır. Burada danışır. Allah yolunda biraz aclıq çəkibsiz, biraz susuzluq çəkibsiz, cihada tərəf addım atıbsız və yaxud da sizin hərəkətiniz kafiri narahat eləyən bir hərəkət eləyibsiz. Allah buyurur, bu işləri görənə mən dərhal salih əməl yazaram onun üçün. Salih əməl, bayaq dedim, təfəkkürümüzdə məhdudlaşmasın ki, salih əməl namazdır, orucdur, xumsdur, zəkatdır, həcdir. Yox, görürsən, Allah yolunda atılan bir addım, biraz susuz qalmaq, biraz ac qalmaq. Allah buyurur, bunları salih əməl yazırım, tövbə 120-də. Gələcəm, ikinci sifətindeyim, bu ayənin sifətləri sayım, ayənin mənasına gələcəm, izahına gələcəm. Əməli salihin birinci şərti dedi, Allah bəyənən olsun, ikinci xisləti.
Niyyət xalis olsun. Əməl zahirdə xoşa gələn olar, tələb olunan olar, amma riya qəsdinin olsa salih əməl deyil. Cəmaata görə olsa, Allaha görə olsa salih əməl deyil. Məsələn, bir adam xəstəxana tikmək yaxşı işdir. Amma Allaha görə eləməyə, deyə yaxşı pul var, cəmaatın dərisini soyacağım. Bundan ötürü eləyə, yox, bu riyadır. Və yaxud da qoy cəmaat desin, filan kəs yaxşı iş gördü. Nə boyda da olsa, Allaha xatır olsa, dəyəri yoxdur. Bir nəfər İmam Cavad əleyhissalamın yanına gəldi. Gəldi oturan kimi bir fərəhli halda imama dedi ki, ağa, bu dəqiqə 10 dənə yoxsula yemək paylayıb gəlmişəm, əl tutub gəlmişəm. Ağa buyurdu, niyə batil edirsən, niyə minnət qoyursan? Dedi, ağa, özünə demirəm ki, özünə, adam özünə deyəndə minnət qoyar da, mən sənə dünənləri məsələn kömək elədim. Bunu adamın başına vurmaq biz belə hesab edirik. Ağa buyurur, Allah Quranda demir ki, özünə deyəndə minnət olur. Allah buyurur, vəla tübtilu sədəqatikum bilmənni vələdə, sədəqələrizi minnətlə və əziyyətlə batil eləməyin. Sən gəlib başqa yerdə də deyirsən, mən filan kəsə kömək elədim, ona minnət qoymaqdır. Üzünə demiş, ya başqa yerdə demiş, bu da sədəqəli batil eləyir, xeyr əməli batil eləyir. Riya əməlin bəlasıdır. Salih əməli, salihlikdən çıxardan riyadır. Üçüncüsü, üçüncü xislət. Etdiyin əməli ömrünün sonuna qədər qoruyub saxlayasan. Əli əleyhissalamın gözəl bir kəlamı var. Buyurur, Ənnasu kulluhum həlqa. İnsanlar hamısı uçurumdadırlar, həlakətdədirlər. İlləl alimun, alimlərin elmi, alimi çıxardar vəziyyətdən. Sonra buyurur, Əl-alimuna kulluhum həlqa, illəl amilun. Alimlər də uçurumdadırlar. Elminə əməl eləyənlərdən başqa. Əməl eləməsən, oxsuz yay kimidir, hədəfə çata bilməz. Sonra buyurur ağa, Əl-amiluna kulluhum həlqa, illəl muxlisun. Əməl eləyənlər də uçurumdadırlar, həlakətdədirlər. Xalis əməl eləyənlərdən başqa. Allaha xatir əməl eləyənlərdən başqa. Həzrət sonra buyurur, vəl-ixlasu ələ xətərin. İxlas insan yaşadığı dövrdə, ömrünün sonuna qədər xətərdədir. Bu il bir dənə yaxşı iş gördüm, birinin qolundan yapışdım, 20 il sonra o məni qəzəbləndirəndə onun başına vursam, minnət qoysam, 20 il qabağa çıxdığım ağacı zayi elədim. 20 il qabağa gedir, əməli zayi eləyir. Ona görə də ölənə qədər ixlas xətərdədir. Etdiyin əməli, salih əməlin üçüncü xisləti budur ki, etdiyin əməli sona qədər saxlayasan. Rivayətdə varımızdır, şeytan 6000 il ibadət eləyib. Bir dəfə Allahın əmrindən çıxdı, 6000 il əməli zay elədi. Bəli. İndi yuxarıda ayə oxuduq, Tövbə surəsi 120-ci ayə. Bu ayənin şən nüzulundan biraz danışaq, inşallah bir 5-6 dəqiqədə söhbətimizi qurtaraq. Bu ayə Tövbə 120-ci ayə Təbuk müharibəsinin də haqqındadır. Allah Rəsulu Allahın əmri ilə Rumlular Mədinədən 700 kilometr kənarda Təbuk şəhərinə yaxın yerdə, o sərhəddə hazırlaşıblar Peyğəmbərə hücum eləyələr Mədiniyə. Allah xəbər verdi, Peyğəmbər buyurdu, bunların hücumlarının qarşısı Mədinədə yox, orada almaq lazımdır, Mədiniyə zərər gəlməsin. Allah Rəsulu əmr elədi, kimin nəyi var, götürsün, çıxırıq yola. Öz də bu səfərimiz 700 kilometr yol gedəcəyik. Texnika yox, atla, dəvə ilə, piyada. Ola bilər bu səfərimiz 3 aydan çox çəksin. Ya Allah cihad əmri verdi, Allah orada buyurur. Buyurur Mədinə və əhlinə və ətrafındakılara yaraşmaz ki, öz işləri ilə gedib məşğul olsunlar, ya üz çevirsinlər, gərək Peyğəmbərə itaət eləsinlər. Cihada yetsinlər, cihada. Bu günləri mənfur İsrail, qərb dəstəyi ilə insan hüquqlarından, demokratiyadan danışan qərb bu gün qətliam törədir, müsəlman öldürür və müsəlman ölkələrdə onlar öldürdücə biz də qınayırıq. Dünən qınamadığımız kimi bu gün biraz da artıq qınayırıq. Bir şey eləmirik ki, çünki o belə bir gözəl söz gördüm mən. Deyir, İsrailin başçısına deyiblər ki, siz axır məhv olacaqsınız. Quran vədə verib ki, siz yox olacaqsınız. Deyir, hə, biz onda yox olacaq ki, Quran deyən müsəlman bizim qarşımıza çıxsın. Quran deyən müsəlman yoxdur.
Müslüman bugün məhcidə getmir. Qınamaqla döyüşür. Sosial şəbəkədə yazmağa nə var ki? İndi cihada gedən Müslüman hardadır? Cəmaat məhcidə getmir, cümiyə getmir. Cihad hardadır? İndi Peyğəmbər əmir verib, ya Allah, cihada gedirik. Getməyənlər var, süslü eləyənlər var, münafiqlər çəkilib, işim var. Amma indi gedənlərə görün nə deyəcəklər? Peyğəmbərimiz əmr elədi gedək və Əli əleyhissalama əmr elədi sən Mədinədə qalmalısın. Başladı münafıqlar. Niyə Əli qalır Mədinədə? Niyə getmir? Peyğəmbər buyurur mən 3 aydan artıq səfərə gedirəm. Mədinəni münafıqlar xarab eləyər. Gərək ya mən ya özüm kimi biri qala, burada Mədinə yəhsiz qalmasın. Əmirül Möminin salamın başladılar haqqında danışmağa. Bütün davalarda gedib, iki daviyə getməyib əlləsindən. Bir Təbuka, bir də Mota qəzvəsinə, Yordaniyanın fətinə. Ora Peyğəmbər özü də getməyib. Cəfər-i Təyyarın başçılığı ilə qoşun gedib ora. İndi burada Peyğəmbər gedir, əlləsindən tapışır, əlləsindən istəyir, gedə əmirdir. Sən qal, bu münafiqlərin ağzını yummaq üçün Allah Rəsulu bir hədis buyurur. Buyurur, ya Əli, sənin mənə olan nisbətin Harunun Musiyə olan nisbətidir. İlla la nəbiyyə min bədi. Bir dənə fərqi var. Məndən sonra Peyğəmbər olmayacaq. Harun Peyğəmbərdir. Amma sən mənim qardaşım, canişinim, xəlifəm və vəzimsən. Sən qalmalısın bir cümlə ilə. Baxın, Musa Peyğəmbər Harunu havaht qoydu yerində, miqata gedəndə, 40 günlük Allahla görüşə gedəndə, Tuhr-i Sinaya gedəndə yerində Harunu qoydu. Harunu qoydu hələ ümmət azdı yolun. Əli əleyhissalamı da Allah Rəsulu buyurur, necə Musa Harunu qoyub, tarixdə ilahi Peyğəmbərin taktikasında bu olub. Yəni sən də Harun kimi mənim misiyamı yerinə yetirmək üçün Allah hüccətsən burada. Bu susturdu, bu günə qədər də əlhamdülillah rəbbil aləmin bu hədis bizim əlimizdə böyük haqq sübutu üçün böyük dəlildir əlhamdülillah rəbbil aləmin. Yaxşı, indi getdilər, Peyğəmbərimiz getdi. Yadınızda olsa həmin ayələri oxumuşam, Tövbə surəsinin 120-dən sonraki ayələri bu döyüş barəsindədir. Yoldan qayıdanlar oldu gecənin qaranlığında, yolda ölənlər oldu, yolda susuzluq çəkənlər oldu. Allah təbarək və təala, indi getdilər, Peyğəmbərimiz getdi Təbuka, Rumlular gördülər ki, biz heç kimə xəbər eləmədən, bu kimdir ki, xəbərdar olub, gəlib, bu şovqudan 700 kilometr yol gəliblər bizlə döyüşməyə, demək bunlar özlərinə arxayındır, bunların arxasında bir qeybi qüvvə var ki, bunlar 700 kilometr gəliblər bizlə döyüşməyə, Rumlular tabi oldular, dedilər biz döyüşmürük, tabi oldular, döyüşsüz tabi oldular, gördülər bu cürəti, bu əzəməti, bu şovqi, bu əhval ruhiyyəni tabi oldular. Peyğəmbər indi qayıdıb Mədiniyə, başladı yenə də münafiqlər danışmağa. Bə bu nətər döyüş oldu, bizi də aparmaq istəyirdi. Hanı şəhid, hanı yaralı, nətər döyüş oldu. Niyə bu cəmaat getdi, məsələn, bu adı oldu döyüş, başladı danışmağa. Allah Teala bu ayəni göndərdi. Getmək yox ey. Məsələn, susuzluq danışır. Allah Teala bir o yolda aclıq çəkdi, susuzluq çəkdi. Yolda gedəndə gecə açılırdı, səhər gördülər bir neçə nəfər yoxdur. Bir gündə səhər açıldı, gördülər Həzrəti Əbazər da yoxdur. Dedilər, ya Rəsulallah, da gözlərin aydın Əbazər sənin o tərifli sahabı öndə yoxdur, qoyub qaçıb. Həzrət buyurdu, əleykum əsələm, Həzrət buyurdu, Əbazər qoyub qaçmaz. Bir neçə saat keçəndən sonra axşam tərəfi gördülər Əbazər gəlir. Gəldi Peyğəmbərə çatanda, qucağında da su dolu məş, çatanda dəydi yeri özündən getdi. Peyğəmbər burada üzünə su vurun ailəsin, su vurdular, su vermək istədilər. Dedilər Əbazərin qucağında su var, necə susuz qalar? Su verdilər, içdi. Həzrət buyurdu, nə olub Əbazər? Dedi, ya Rasulullah, gecə dəvəm dayandı yorğunluqdan. Tam mən dəvə ilə məşğul olana qədər qoşun uzaqlaşdı. Sonra durdum ayağa, tərpəndim. Yolda bir su çeşməsinə rast gəldim, bal kimi. O suyu doldurdum məşkimi, özüm içmədim. Dedim, əvvəl aparım, Peyğəmbərim içsin, sonra özüm içərəm. Özüm su içməmişəm, bunu sənsin gətirmişəm. Allah bu Təbuk yolunda olan əməllərə buyurur ki, susuzluq, yorğunluq, yol gedibsiz yorğunluq, çətinlik çəkibsiz. O Təbuka 700 kilometr
addım atıbsız kafirleri qəzəbləndirən addım. Allah buyurur Tövbe 120'de, bunlar salih əməldilər. Baxın, əməlin Allah rəngin deyir. Allah yolunda olandan sonra addım atmaq, susuzluq çəkmək, aclıq çəkmək, bunlar hamısı salih əməldir. Yəni salih əməl, bayaq da qaydıram, zehnimizdə formalaşan namazdan, orucdan, həcdən ibarət deyil təkcə. Bunlar da salih əməldir. Bunlar da dediyim xasiyyətdə olsa, Allaha xatir olsa, Allah tələb etdiyi kimi olsa, ikincisi Allaha xatir olsa, ixlasla olsa və üçüncü sifəti də ərz elədim, xisləti sona qədər salih əməli saxlamaq salih əməldir. Yaxşı, dedim salih əməl nədir nəticə olaraq? Salih əməlin faydaları nədir? Qur'an-ı Kerim məntiqi ilə. Salih əməlin nəticə, biz salih əməl etsək neyinəcəyik? Birinci, ayələri tez-tezliyim, qurtarım. Gedib baxarsınız, Nəhl surəsi, Bal arısı surəsi 97-ci ayə. Mütəala Allah buyurur, Mən əmilə salihən min zəkərin əv ünfa və huva muminun fələnuhiyyənəhu həyatən qayyibə. Sizdən istər kişi olsun, istər qadın. Kim salih əməl etsə, salih əməlində qaydalarını dedim. Kim salih əməl etsə və huva mümin. Allah buyurur, mümin budur. Salih əməl, əməldədir mümin. Mən Allaha inanıram, qurban olum Allaha, namaz qılmasam da qəlbim təmiz olsun, bu deyil. Salih əməl edən odur mümin. Bəs mümin oldu, nə oldu? Allah buyurur, və lənuhiyyənəhu həyatən təyyibə. Hökmən mən ona pak həyat bəxş edəcəm, pak həyat yaşadacam ona. Pak həyat. Pak həyat nədir? Onun qazancı halal olacaq. Onun ailəsi pak olacaq. Onun uşağı pak olacaq. Onun süfrəsi pak olacaq. Onun dünyası pak olacaq. Onun axirəti pak olacaq. Allah buyurur, salih əməl sən elə, mən sənə pak həyat nəsib edəcəm. Salih əməlin nəticəsi, əzizlərim, pak həyat. Bir, ikincisi, bu həyat. اِنَّ الَّذ۪ينَ آمَنُوا وَعَمِلُوا الصَّالِحَاتِ سَيَجْعَلُوا لَهُمُ الرَّحْمَنُ وُدَّا Məryəm suresi 96. ayə. O şəxslər ki, həqiqətən iman gətirib və salih əməl eləyiblər, salih əməlin yanında iman. İmansız nə qədər yaxşı əməlisə, Allah dünyada mükafat verər. Amma görün neyinir? İman gətirib salih əməl eləyənlər için Allah onlar için vud, məhəbbət, məvəddət qərar verər. Allah sevdirər o bəndəni. Kim Allaha yaxşı qul olsa, Allah hamını ona qul eləyər. Allah onun məhəbbətin salar sulara, kim o sudan içsə, onlar onun aşığı. Niyə bənd insanlar sevir? Məsələn, bir alimi, Allah rəhmət etsin, dünyadan gedən alimlərimizə, bir seyyidi, bir mümini, salih əməlli insanı, məsələn, Allah ömrünə bərək edib, Seyyid Sistani ağa, görəsən, nədən insanlar sevir? Allah rəhmət eləsin Hacı Şahini, az bir ömür yaşadı, niyə görə bu günləri dədəsinin şəklini qoymur profilə, Hacı Şahinin şəkli profildədir? Niyə görə cəmaat dədəsinin qəbri üstə yığılmır, hacının qəbri üstə yığılır? Niyə hər yerdə görürsən maşınlarda, evlərdə, ondan sonra idarələrdə onun səsi gəlir? Çünki bir az ömürdən fayda apardı, salih əməllədi. Allah bu qəlbin sahibi Allahdır. Allah məhəbbətin salıb qəlblərə. Bir az hərəkət eləsən, Allah sevdirəcək. Üçüncüsü, salih əməlin. Hacının ruhuna bir salavaz iş eləyə inşallah. Salli ala Muhammed və alim. Üçüncüsü, nuraniyyət. Salih əməl insana nuraniyyət bəxş eləyər. Yenə bunu Quranla. Tələq surəsi 11-ci ayə. Allah Teala buyurur, Rəsulən yətlu aleykum ayatillah mübəyyinat li yuxricəlləzinə amənu və amilü s-salihat minəz-zulümat ilə nur və mən yumin billah və yəməl salihən yudxilhu cənnatin dəcribin təhdiyəl ənhar xalidinə fi həbəd. Mütəal Allah buyurur, o Peyğəmbər sizə Allahın aşkar ayələrini oxuyur. Bilirsən niyə oxuyur? Ona görə ki, iman gətirib salih əməl eləyənləri zülmətdən nura çıxartmaqdan ötür. Salih əməl eləyənləri, Allah ayələri zülmətdən nura çıxardar. Və kim Allaha iman gətirib salih əməl eləsə, onu da cənnətə daxil eləyər. O cənnət ki, onların altından çaylar axır. Keçmişin paklayar dördüncüsü salih əməlin təsiri təbdil insanın keçmiş günahların
Bu gün əgər tövbə eləyib salih əmələ qayıtsan, keçmişi sıfırlayır. Allah Müteal Kur'an-ı Kerim'də buyurur: "Və mən təbə və əmənə və əmilə salihən", yəni salihən, "fəulayka yubəddilullahu səyyatihim həsənat." Furqan surəsi 70-ci ayə. O şəxslər ki tövbə eləyə, bu günə qədər əşida mənim qapım bağlanım yox, 80 yaşım var. Bu gün tövbə eləyə və iman gətirə və salih əməl eləyə, Allah Taala buyurur: "Onların Allahı, Allah onların pis əməllərini çevirər eləyər yaxşı əməl." Reaksiya var mənəvi aləmdə. Adamın salih əməli elə bir reaksiya eləyir ki, tövbəsi köhnəlikləri sıfırlayır. Əməl dəftərin pozur pisliklər. Allah var. Misalı Hürr-i Dilavər bir dənə tövbə elədi, bir gün yaşadı tövbənin. Bir gündən də biraz az. Döndü, oldu cənnət əhli. Bugün İmam Hüseynin ziyarətinə gedirsən, Zəvvar deyir, Bəhürri ziyarət eləməyəcək. Əkşi İmam Hüseyni mühasirəyə salan kişidir, o boyda günah eləyib. Amma bir də dəfə sevgi ürəklə salih əməl elədi, tövbə elədi, köhnəlik silindi. Beşincisi, salih əməl insanı ucaldır, əməlləri aparır qəbula. Hardan deyirik bu? Fatir surəsi 10-cu ayə. Bu ayələri Qurandan tapıb gətirirəm inşallah. Bunlara gedib baxasız. Buyurur: "Mən kana yuridul izzətə fəlillahil izzətü cəmiyyə. İləyhi yəsədül kəlimut təyyib vəl əməlus salih yarfəuhu." Mütəala Allah buyurur, hər kim izzət istəsə, əziz olmaq istəsə, böyüklük istəsə, izzət Allahındır bütövlükdə. Pak kəlmələr ona tərəf qalxar. Kəlmə-i təyyibə. La ilahe illallah. İnsanın yaxşı danışıqları gedər onun dərgahına. Amma o yaxşı danışmaqla da qutarmır. Yaxşı sözləri Allahın hüzuruna qaldıran salih əməllərdir. Əməli yaxşı olanın pak kəlmələri də Allahın hüzuruna qalxar. Allahın qarşısında insanın izzətini artırar salih əməl və Allahın hüzuruna əməllərin qaldırar. Nəhayət 6-cı təsiri salih əməlin: "Mən təbə və əmilə salihən fə innəhu yətubu iləllahi mətəbə." Furqan surəsi 71-ci ayə. Mütəal Allah buyurur, kim tövbə edib yaxşı işlər görürsə, salih əməlləsə, o gözəl və bəyənilən şəkildə Allaha tərəf qayıdar, Allah hüzuruna pak gedər. Salih əməl insanın gözəl yaşadar, əvvəli həyatdan başladı. Fələnuhiyyənəhu həyatən təyibə, pak həyat və o Allahın hüzuruna, aqibəti də xeyr olaraq, yaxşı işlər görənlər Allahın hüzuruna pak gedər inşallah. Allahı and verirəm Muhammed Ali Muhammedin ehtiramına. Allah bizi salih əməl sahiblərindən eləsin inşallah. Allah bizi gözəl yaşadıb, gözəl dünyadan gedənlərdən qərar versin inşallah. Allah zamana imamının zuhurun təcil eləsin. Bizi zuhura hazır olan şəxslərdən qərar versin. Zuhuru yubadan günahlarımızı əff eləsin. Allah dünyada zülümlərə son qoysun. Allah dünyamıza əminəmanlığı, sülhü, ruzi təyin eləsin. Allah müsəlmanları kafirlərin əlində dəstəgir eləməsin. Allah hər yerdə mömin möminənin sıxıntısını asanlıqla əvəz eləsin. Allah aqibətimizi xeyr eləsin. Dualarımızı qəbul eləsin. Bismillahirrahmanirrahim. Vəl əsr innəl insanə ləfi xusr illəl-ləzīnə əmən və əmilissalihəti və təvasav bilhaqqi və təvasav bilsabr. Sadəqəllahul əliyyul əzim.